Değer rublun kursu kalkacak. Ama indi yok. Gelenim. Duracağız. Salam. Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük və bugün sizlərin hər birinizi il axı çərşənbənizi təbrik edib sizlərə neçə belə illər, neçə belə çərşənbələr keçirməyinizi Allahdan arz edirəm. Dəyərli dostlar, əziz qardaşlar, bu günkü gün, bu əziz gündə də böyük ailəmizin bir neçə xeyriyyəçi insanı bu gündə öz qismətindən hər hansısa bir ehtiyacı olan insanlara bölüşüb, Allah onların həmişə ruzisini, bərəkətini artırsın inşallah. Xeyriyyə işlərimizə 3 ildən artıqdır maddi yardımlar edən bir neçə şəxs xeyriyyə işlərimizə bugün maddi yardımlar göndəribdilər. Deməli, adını çəkilməsini istəməyən bir qardaşımız 85 manat göndəribdi. O pulla 2 ailəyə, hər ailəyə 42 manatlıq ərzaq məhsulu almışıq. O məhsul ki, bugünkü bayramda pişəsi yeməklərdir. Elə bacımız var olsun, gözəl dəyərli bacımız 2000 rubl yollayıbdı. Rəsmiyyə xalanın ailəsi üçün ərzaq alaq. Rəsmiyyə xalanın ailəsinə dünən də qeyd etdim. Cəllabat sakinləri Daşqın qardaşımız 10 manat ailəsi göndəribdi və Ramin qardaşımız 500 rubl. Rəsmi xaliyyətdə qardaşların göndərdiyi vəsaitlə yardım almışıq və bizim gözəl qardaşımız salam, salam, çəkilişdəyəm, çəkilişdəyəm. Sağ olun, var olun, Allah var eləsin, Allah süfrənizi açıq eləsin. Deməli, Elbazı yer gəlmişkən qeyd edim, 2000 rublda Günel balanın ad günü üçün göndəribdi. 500 rublda bir bacısı göndəribdi. Adilə bacısı, səhv etmirəmsə, kitaba yazmışam. Vəsaiti təqdim edəndə daha dəqiq deyəcəm. Və San Petersburg şəhərindən Gəncəli qardaşımız, Sapojnik qardaşımız 50 manat yollayıbdı. 30 manat bizə, 20 manat Günel balıya. Elmar qardaşım, Tərtər sakini, dəyərli qardaşım 2000 rubl mənim üçün yollayıbdı. Göygöl rayonunun Balçılı kənd sakini dünən Günel balanın doğum gününü qeyd edərkən elə Günel balanın evindəkən görüntülü danışdı. 2000 rubl Günel balıya verdi, yəni göndərmişdi. Biz o pulu dünən Günel balıya təqdim elədik. Və ayrı kim qaldı? Bunları yadımda olanlar deyirəm. Ola bilsin ki, yaddan çıxanlar da var. Allah hər birinin canını sağ ömrün uzun eləsin. Bərdəli Fuad qardaşımız 1000 rubl mənim üçün yollamışdı. Allah canını sağ, ömrün uzun eləsin. Hər bir izləyicimizdən dönə-dönə xahiş edirəm ki, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişlərimizi daha çox insanlar görsün ki, bugünkü gündə bu indiki iqtisadi vəziyyət aşağı olduğu bir dönəmdə yenə xeyriyyəçi qardaşlarımız öz çörəyini bugün kimlərləsə bölürlər. Deməli, ilk yardım verəcəyimiz ev Kənan balamızdır. Gəbəri Kənan balamız. Necəsən? Bayramı mübarək olsun. Necə belə illərə çıxasan. Elə hal-hazırda da Kənan balamızdan həqiqətən kişi iyi gəlir. Çünki kişi kimi çörək qazanır, dəri soyur. Bu günləri Kənan balamızın da evinə 42 manatlı ərzaq məhsulu verəcəyik. Allahın izni ilə. Canan, necəsən? Nə var, nə yox? Sən necəsən, qaqa? Yaxşı. Yaxşı, sən Allah yaxşı olasın. Mama dil evdə, hə? Gəl, zəhmət olmasa gələrdiniz, bura xanım. Mən hər vaxtınız xeyir, bayramınız mübarək olsun, neçə belə illərə çıxasınız. Adını çəkilməsini istəməyən bir xeyriyyəçi qardaşımız, deməli sizin ailə üçün 42 manatlıq ərzaq alınması üçün hesabımıza qarşılaq göndərdi. Gəbərək. 42 manat 10 gətir. Bu gün yanı bayram süfrəsi açarsınız qardaşın adından. Bayrama ait nə desəniz var burada. Düyüsündən, muş, tün,
ədvalara qədər, yəni plov hazırlanmaq üçün hər şey var. Nə ilə sözün var, buyur qardaşınıza. Allah köməyində dursun, Allah onun canını sağ eləsin. Çox sağ olsun, Allah onun başından deyil, çox-çox döysün. Amin inşallah. Nəbi millətimiz də çox, hər bir yerdə çətin bir vaxtdır. Onun hamısını yaxşı başa düşürüz. Allah hamıya kömək dursun, çətinliyi də aradan qaldırsın. Amin, amin. Sizi gəlin bəri, sən olaq sağ olun, var olun, onu neçə belə illərə çıxartırız inşallah. Sağ olun, çox sağ olun. Kənan, yaxşıdır vəziyyət. Kənan, işə. Ha, gördüm elə iş yerindən gətirmişik. Oradan gətirmişik. Hə, elə orada saxladıq. Deyirik getmək yenə də gedir. Neynəsin, neyik yapsan gedir də, yazıq uşaq. Deyir, mən o sənə törgələcəm, gedəcəm, gedir. İşləyir. Neyik yapsan gedir, uşaq. Yaxşı oldu, sağ olun, Allah canınızı sağ eləsin. Neçə belə ilə Allah köməyinizdə dursun. Sağ olun, sağ olun. Yağışdan sonra dəyərli izlədilər, yollar çox pis bir vəziyyətə düşübdür. Çox pisi belə ağla gətirməz dərəcədə. 5 dəqiqə alıq gedəcəyimiz yolu azından 40 dəqiqə getməlisən. Ya möhkəm sürüb maşını sıradan çıxartmalısan, ya da yavaş sürməlisən. Dəyərli izləyicilər, əziz qardaşlar, adını çəkilməsini istəməyən qardaşın maddi vəsaiti ilə növbəti yardımımızı Leyla xalanın ailəsinə verəcəyik. Sağ ol Leyla xala, bayramınız mübarək olsun. Allah, sizi də yetişə bayramları. Səşəşkür, səşəşkür. Çoxlu bayram, elə-belə bayramları yox. Sizi də ora çıxarsın. Səşəşkür, elə çıxır, fərqi yoxdur. Leyla xala, kameranı tutursun. Bazarı... Nə tərsən, nə var, nə var? Bax, ne bilim. Sağ olun. Mən deyim, yemək də hazırlayırdım uşaqlara. Nə vaxtı, verdiydim. Uşaqmısın? Sağ olun, nə tərsən? Bayramazdan mübarək. Sağ olun. 42 manat dəyərli izləyicilər. Adını çəkilməsini istəməyən bir xeyriyyətçi qardaşımız vəsaitini yollayıbdı. Sağ olun. Düyüdü. Nə bilim, plov hazırlamaq üçün hər şey var. Yağından tutmuş ətinə qədər. Allah kömək olsun. Elə indi hazırlayın uşaqları, axşam yığım bir bayram keçirdik. Allah kömək olsun. Sağ olun. Ağam oğlu Həzrət Tabbas həməşə sizi yaxşı yerlərdə eləsin. Sağ olun, Leyla. Yaxşı sədalarınız gəlsin. Elə bir sədan gəlsin ki,
Mən fəxriyimdir, mənim də kəndimdə duyarım. Sağ ol, sağ ol, Elah. Gəlin, bəlkə geç. Sağ olun, minnətdaram, Allah razı olsun. Kəndim deyidin, düzdür, əslən kəndim, deyir, sizin kənddənəm. Amma Dəməzarda. Siz, siz amma bu kəndə gəlin gəlmişsiniz də. İndi izləyicilərimizə biz həmişə deymişik ki, qonşu kəndin sakini deyərlər ki, əvvəl deyirdin qonşu kənd. Bu kənd Qullar kəndidir. Yəni bax, bu evin arxasındakı təxminən 5-ci ev Natiqin evidir. Yəni Qazi Natiqin evidir. Düzdür, çəkiliş çəkmirik orada. Hələ ki izləyicilərimiz çəkilməsini məsləhət bilmir. Hava məsləhət bilərlər, onu da çəkərik. Uşaqların niyə eyni başı nazik, corafsız? Hanım, bu uşaqlara niyə baxma? Adın nədir sənin gözəl? Tərlan, nə olar, uşaqlara bu corafdır. Heç olmasa əyninə başına bax, ana. Allah haqqı dəqiqə başına dəyişirəm. Polisi batdağa gəzirlər deyin, ona qədər. Qoyma da, qoru. Evdə bir qabaqlara, nə bilim, kukladan, mukladan at başlarına. Ama Allah hər şey gəlir. Xəstəlik deyil, o hamısı yağışın altında. Gözəl, evə. Sağ ol, sağ ol. Ocağınız yanır mı? Hə, qaz. Nə yandı siz? Qaz. Hava çəkdi mi siz? Elə vaxtdan yanır. Havaqdan yanır. Keçək. Səhv eləmirəm sizin qazım. Sizin hə də kəsir. Biz kömək eləyib bax, eləmi? Hə, hə, elə ondan yanandır. Hə, hə, kömək eləyib. Görün, bəlkə deyilir. Sağ ol, elə elə xala, var o. Vaxtını alırsa gedək. Yox, yox, yox. Görəm nəsə? Yox. İstəyirəm, bu evə gələsin. Sağ ol, Allah var eləsin. Mən də istəyirəm ki, 5-10 dəqiqə bir sənin bir beyni asaq. Hə, bir gəl, Allah razı olsun. Sağ ol, Allah razı olsun. Allah həməsə köməyiniz olsun. Uşaqları xanım, xayiş edirəm, qoru gözdə. Gözə görməyən Allah hamının barasını başını tutursun. Sağ ol, Leyla xala, minnətdaram. Sağ ol. Bayramın mübarək. Belə. Neçə belə illərə çıxasınız? Neçə belə bayramlara. Maşın gəlir arxada sürüləri. Dəyərli izləyicilər, çəkilişimiz davam edir. Çəkilişimizin bu yerində bu günlərim kimlərin doğum günüdürsə təbrik edib onlara Allahdan uzun ömür, can sağlığı arz edirəm. Bugün bizim anamız, Güllü anamızın da doğum günüdür və Şəhriyar qardaşın atası Əbülfət əminin də doğum günüdür. Hər iki doğum günü olanları Rəsmiyə xala səmimi qəlbdən təbrik edir. Onların hər ikisinə Allahdan uzun ömür, can sağlığı arz edir. Rəsmiyə xala xoş gördük, bayramın mübarək. Qaloşun yoxdur, ay sənin qazanı alım. Ay ya, sənə qurban olur. Sən Allah bunu yoxdur qalır. Yox, qaloşumuz yoxdur. Şəftər yüksərmişdim tükərimizələ. Qadınam, niyə yoxdur? Qaloş 3 manatdır. Bax, bunu sən aldığını verirsən təkcümə. Qaloş gələ bilmirəm. Gələ bilmirsən. Hə, şəfidə dincələ istatmışdır, uşaqlar istatmışdır, yox sərmişəm. Hə, bu şəfidə elə bir hava yağışlığına, güya ki, istatmışdən də bu palçıqda... Xoş gəlmiş, eşinə. Sağ ol. Hə, bir əyağınıza, başınıza qadan alın, işli eləyin, rəsmə xala. Sonra deyərsən ki, Elşənin xəstələrəmişi bizə dərman al gətir. Və 3 manatlı qaloşu almırsan, niyə qadan alın? Qada görməsən. Səfər, nə qarşan qadana? Sağ ol, başlayın, məşğul olsun. İçə belə illərə çıxasınız. Çox sağ olun. Sizinlə belə, bütün hamını. Ağlı, düzdür, ay bala. Düzdür, de qadana. Normal vəziyyətdə tutur. Bayramınızı təbrik eləyirəm. Haft şeylərinizi təbrik eləyirəm. Allah hamısını canı sağ eləsin. Allah hamısını olacaqsın, başlarına töksün. Mən bu Elşan qardaşımı da Allah sizin içimizə nəsib eləyirəm. Sağ ol, canı sağ eləsin. Bəsmə, bayramınızı sizi tanıyanlar, sizə yardım eləyənlərin hamısını təbrik edir. El bacımız bu günlərim səhər-səhər yuxudan duranda evində qazan asmamışdan qabaq birinci mənə zəhvurdu ki, Rəsmiyə bacının ailəsinə yardım elə, mən rahat o evimə yemək bişirim. Ki onun balalarını bu gün boğazından, onun balaları bu günlərim nəsə yesin. Bunun üçün bacı 2000 rubl yollayıbdır, yəni 2000 rublumuz 25 manat. 25 manatda Rəsmiyə xala, plov hazırlanması üçün özüm biləm ki, yaxşı plov hazırlamağım var. Gəşək xayiş edirəm. Uşaqlara bax, indi get bir dəqiqə. Nədir uşaqlara yemək hazırlayıb. Qadınə deyirəm ki... Yada mən bu gözlərimizdə. Allah o bacımı təbrik eləyirəm. Neçə belə bayramlara çıxsın. Allah hamısını uzatsın, başından töksün.
təsəkkür. Bax, topçun düyüsüdür, suyudur, şabalıqıdır, əriyidir, alçasıdır, sonra solpasıdır, rəhmətə var. 25 manatdan nə varsa, mutlaq var. Plovunu hazırla. Bax, bu elbazımızın vəsaitindən almışıq. Burada isə rəhmətə var. 16 manatlıq. Deməli, qozdur, fındıqdır. Qozdur, fındıqdır, meyvədir. Deməli, qozun fındığın pulunu, qoz fındığın pulunu, qoz fındıq meyvə, ikisi bir yerdə 16 manatdır. Onu isə, deməli, Rusiyadan Cəlləbad sakinləri, Daşqın Mustafayevin ailəsi 10 manatın yollayıbdır və Cəlləbad sakini Ramin qardaşımız isə 500 rublun yollayıbdır. Xahiş edirəm, bu günlərin övladlarını bir blok hazırlayarsın. Allah olsun, sana fəqələtsin. Allah hamısı çox hızasını başından qoysun. Sağ ol, var ol, nesə belə illərə çıxarsınız. Bütün hamı, nesə belə illərə çıxarsınız. Ayağına da qaloşan, xahiş edirlər. 3 manat, 4 manat, rəhmə var. Bax, elə bir büyünlərin bu bazarda gəlməyir. Bax, buna elə bir sabah, üç gün evinə düyü alacaqdır. Ya da kar düyüdür, deyək ki, yağ mı alacaqdır da bunu onsuz almalısın. Qeyri mümkün ki almayasın. Hər zələ ki, getdin yağ düyü aldın. Özünə birini al, uşaqlara birini al, sən Allah. Bu xəstələnsəniz, heç nə ilə onun qabağını almaq olacaq. Min nənə qaloşun pulu lazımdır ki, siz xəstələnməyə. Elə bir sistem 20 manata gəlib çıxır. 3 manatda özünüz də sahədə, mahədə, torpağın içində işləyirsiniz. Belə olmaz, axı rəsmi axı. Demir ya, darvazanı kraskaladın. Demir ya, evə işıq çəkin. Deyirin, bir dənə qaloşan 4 manat, 5 manatdır. Belə insan yaşayar, ayağın altında ölüm. O elə deyə məsələ. Bu yaşayışda adam yaşamaz deyil, Quran haqqı, rəsmi xanlar. Bir dənə qaloşalım, Cəfər. Fəal ol, ayıl ol, aktiv ol. Dən ana, gedək bir dənə adama hərəmiz bir qalış alalım. Şalvarın deyən qat da. Bir əvə gəlçin. Yox, elə yox, bir dəsə. Dur ayağı, düz dur, düz dur, yuvay dur. Söz deyirəm, ayrı şey deyirəm. Bax, bunu qədən alın. Bax, gəlirsən kəndin içinə. Büyün yox, bayramı yola verirsən gəşək. Sabah mı, bir suyun mu? Gəlirsən, Gülaya xala var, bax, bizim qonşudur. Ətlas xalanın dükanının yanında təzə şey açıbdır. Dərzi. 2 manat verərsən qadına, bu olmazsa dənə ki, tonəm verəcək. Verişən demə, tonəm dənə ki, bilsin. Mənim adımda Yerşən bilmir. Gəh, qatdır, kəstir, geçir, yanındadır onun deyə, qələt məqələ, işdir. İşdir. Belə olmalı ha qadına, bu da çalvar, istəyəmsən bunu? Sağlığına kismət, almışsan, amma deyək. Yarım metrdə qalıb yerdir. Cəmat birini tapa bilmirsən, yarım metr yerinə sürürsən. Hə. Oldu, rəhmə qala. Plovu hazırlıysan, qonağımız gələcək. Axşam gələcək, qəşək stol hazırlar. O gün də statusa qoymuşdum o şirniyyat pişirməyini. Hamı bəyəndi, dedi, sağ olsun, rəsmə qala. Allah. O günkü dana, o güzel, bülbül, bülbülü şirniyyat yoxdur. Bərvan. Hə. Hə, o bülbülü şirniyyat hazırlarını. WhatsApp statusunda olanlar bilir. Dedilər, eşq olsun rəsmi haliyə. Restriptin soruşlar, dedim, onu heç kimə vermir. Vermə, nəsə ki, verməm sənin yenə qədər, vermə. Yerəsi deyil. Sənin adın nə idi? Qadrə. Qadrə, qaralmısan? Yoxsa elə anadan gəlmə? Anadan gəlmə, qaralım. Bəli, rəsmi haliyə, baxın, bir nə fikirləşirdiniz, baxın, bu axşama. Allah köməklə dursun. Adım demirəm, darızım bildi. Onun hesabına 7 ayını 16 idi. Misiyə götürün sənə? Hə. Kimdən götürün? Bilə də dükkan var. Nə qədər? Də onu bilmədim. Adım dedi, deməmənim. Yox, onun malı götürmüşsən, demədilər nə qədər olsun. Dedim, onun özünə deyərsən də. Bək özünə 1000 manat dedi. Yox, özüm şey eləmədi, o mənə aldı. Özün də özgəndə, rəsmi qalq. Belə ol, hanı sənə bax kartın, pensiya kartlarına? Özümdə. İndi evdədir. O şeydən təlamatasın. Bir alı şükür. Şükür yaradan. Elə o yolladı. Ondan alma. Yox. Ondan and olsun Allaha. Mənim heç nəyim deyil təlam. Bilirəm. Kəndimizin qızıdır. Allah balasısa. Amma ondan, onun atasından sizə, ümumiyyətlə dəymədağlı cəmaatından sizə ziyanlıq gəlməz. Sizə nə ziyan gəlirsə, sənin elə öz qohumundan, əqrəbəndən gəlir. Gəldi, yedi, içdi, burnunun iki deşiyindən gəlsin. Gedəndə də kartal da apardı. Sən də Əbülfət kişi ilə oldun düşmən. Əbülfət kişi sana həbs deyirdi. Ay rəsmə qalın. Allah eləməsin. Deyir zəng gələdim. Gecə lamışqan qırılırdı, Əbülfət gətirirdi. Əbülfət dağarsa, hər ay pensiyanı alıb gətirib 210 manatını verirdi. İndi də deyir, öyüdə heç nə yox idi. Zəng gələdim.
oradakı kardeşler var. Yine yine Əbülfətin kızın bayağı olur. Allah haqqı dedim, dedim Allah ölənlərinə rəhmət eləsin ki, mənim uşaqlarım şey eləmədi, yolladın, getdin aynanı. Bu kətdən, bu kətdən ömür boyu sağ, indiyənə qədər 3 ildə burada hansısa bir qonşudan narahatın olur? Hansısa bir kət sakinindən narahatın olur? Allah eləməsin. Və sağ biz deyirik, yalvarır ki, kartını vermə qırağa. Sənin heç kimin yoxdur, yadında qalsın. Sənin bax qohumun da, əqrəbən də Elşənin kanalında səni izləyənlərdir, bir də bax bu ətrafında olanlar. Kim də hansı çaqqala gətirib kartı vermişsən, bilmirsən nə götürübdür, nə gələdir. Sən də cavan oğlansan. Gətirdim elə aldım. Gözü açıq oldu. Tələb elə ki mənim kartım kimdədir, nəyə görə kartımı aparırsan? Gətdim, verdim ona. Mən elə şeyəm, onda şey verdim. Əskərdən gələndən sonra maraqlandınmı amma kartını? Ondan sonra aldım. Mən gəldim ki, alıb götürürlər. Aysu, dedin mi çakkal benim kartım senden hazır? Telefonumu açmır ha. Onu bildin bilmedin de bizim grup, kardeşler grupu bir sohbet oldu burada. Senin haberin olmaz. Gece razvolka yarandı. 7 nefer sağ olsun. Serdar Emi, Asif kardeş, Amil kardeş, Fərhad kardeş. Ulğumunu kırırdılar, ulğumunu. Bildim hamısı. And olsun Allah'a ulğumunu kırdı. Dediler resmiyanı yersiz bilmez. Resmiyanı yersiz bizik. Haberin olmadı. Şimdi o kart hala kart meselesini bilmirdik. Yok kart almışam. Al hiç kime kartı vermişsin. Yok onlardadır kartı. Öyle alanından vermişam. Oldu. Oldu. Şimdi biz köme yedik. Ama sen özünde de bir terpeniş olsun. Öyle ağzımızın çöreğini verirsin size. Nağdı Allah sana verirdi 210 manat, he. 220 manat pul verirdi nağdı. Onda hansı bir uğraş şerefsiz giyir. He, o da ben hiç öz adama götürmüşem kredit kim bile. Uşaq acı döyüdü, çeyliyem, getməyəm əvəzimdən götür kızına çeyizdi. Zəhərə olsun, zəhkutun olsun. Amin Allah. Yetimin kim pulunu yersin, hiç mən qarışıq deyirəm ha. Ümumiyyət, kim yetim pulu yersin, onun haram olsun. Haram hoşu olsun. Zaman sağa baxan ürəyə ağlayır. Hə, indi yox, alıb deyirmişəm. 4 matı qaloşun yoxdur. Sənin pulunu yiyəndə nə deyir, yiyir? Cəvəl, ağlın olsun. Qız kimi, kişi kimi hərəkət edib, kişi kimi, başa düşdüyü, yivay olur. Nəsə bir çətinliyim var, zəng elə, deyin, ay Elşən qardaş, bizim kartımızı kimsə alıbdır, vermir. Gəl bir oturaq maşına gidək, görə niyə alıbdır. Sən bilirsən nə qədər sizin bu kartı ortada, neçə ilə sizin... Vermir daha, qabağım bağlatdırdım, aldım. Siz yox, vermirdin mi? Yox, vermirdik. Getdim qapısına da vermədik, axıda getdim. O, bura qonaqlığa gələn idi? Yox, yox, qardaşım oğlum dedi mənim kartım. Qardaşın oğlundaydı kartım. Qardaşımın oğlum deyildi, o da gerək mən əvəzdən pulu götürüb qızına cihaz verir. İyi, kardeşin oğlu gidip senin kartınla pul götürdü kızına, cihaz verdi, resmiyede burada acından köpüksün. Ben de burada acından ölürüm. Ben de bilmiyordum, o kredi götürdüğü gelen mağazaya gelirdi, dedi ki resmiye, bəs belə belə de, sen kartın qabağını bağlatdırmışdın. Sen kızına cihaz vermişsin, dedim az kızımın mənim cihaz nedir, sağ olsun, nedir, benim kızımın biri kətər deyip, şeyden deyip, kərən tərədən, mən kızıma cihaz vermemişim. Bir de bacım oğlu kaçırdıqdı, ona hiç birine mən cihaz vermemişim. Dedi, onda əzim geldi buradan götürdü kartı. Verdi, kız pul götürdü ki, kıza cihaz verir. Dedim, ben verir, verirmişim. Mənim əvəzimdən götürüb, kızlarına cihaz verdi kızına. Yaxşı, rəsmə xala, gedirəm, bax, axırıncı dəfə deyirəm, bax, bütün bu millətin qabağında deyirəm, əgər eşitsəm ki, kartını hansısa bir yaxın qohumunu götürübdü, mən sənin qapına gəlsəm, alçağın alçağıyam. Yox, mən burada... Kart ehtiyacdır, nəsə bu pul ehtiyacdır, deyək ki, 500 manat nəsə çətin vəziyyətdəsən, götürmək istəyəm. Sən denin, sənə heç ehtiyacda o pulu mən düz qoş eləyəcəm kimdənsə. Başını Allah'a bakar, kartından xəbərim var, cihaz verəm, maşın alan, torpaq alan. Bəs də bu qədər abam olmaq olmaq. Mən də getdim, bağlatdım qabağını. Sənə bu vəhdə oğlum var. Gətirdim, verdim. Səfər, sabahlarım gitsin, sabah yapışsın, sabah. Şalvarı versin, Gülay xalı ya. Düz ətlə salam bir önündədir, o aftandının tükanıdır. Pulum yox deyə, Allah haqqı yox, yoxsa bir evə verirəm. Amma olmasa denin Gülay xalı, tonu verəcək. 2 manatda onu elə girmə, rəsmə qalır. Qurban olun uşaqlara, özünə qaloşan. Oldu. Ayağınızın razmiyyəni bilmirəm, çıqqılıdır ayağınızın razmiyyəni. Hər cüm ayaqlarımızı qaloş tapalım. Hə, bir də arada uşaqların hamısını götürün, gəlin bizə çinməyə. Oldu? Oldu. Hər həftə gözləyəcəm. Götürün bunları, qadan alın. Sağ olun, neçə belə illərə çıxasın. Sizlə belə Allah bizə, neçə belə bayramlara çıxın. Hamınızı, bütün xalqa hamısını təbrik edirəm, neçə belə bayramlara çıxsın, hamısını canı sağ eləsin. Sağ ol, rəsmə xala, bu yadında çıxartmaq, bu layihədə ən, nətər deyim, insanların diqqətində qalan ailəsizsiniz. Allah hamısını canı sağ eləsin. Yəni, görsən, heç kim bu 3 ildən artıq, 4 ildir ki, heç kim sizdən əlin çəkmir. Allah hamısını canı sağ eləsin. Siz də cəmaatdan istifadə edin, yaxşı mənada, hep Quranda istifadə edin. Cəmaat səbəbindən bazarlıq edirsə, sən də nəsə bir gələcək elə. Siz də Cəfər, nəsə bir istifadə edin, bax bundan istifadə edin, yaxşı mənada. Halal xoşunuz olsun, 25, deyək ki 40 manat gəldi. Bu 40 manatı gedib
5 gün torpaqda kazanacaqdınız. Bu kazandığınız pulu da nəyəsi eləyin də. Məsələn, dəsə bir iş eləyin də qazanalım. Təşəkkür. Oldu, sağ olun. Heç kimə kartı vermirsən. Heç sən dedim ki, Allah Allah'a bilsəm ki, rəsmə qara. Kartınızı yenə kimdəsə var. Allah mənə qənim olsun, bir də sizin bu qapıya gəlsin. Heç kimdə, kimdə yardım eləsə götürməyəcəm. Dedim qardaş, mən o ailədən qurtarmışam. Kartın olsun tərlanda. Nə də iş görsən tərlanla gör. Hə, yox, elərlə gəlib bağlatdırmışdım. Sü, sü, görsən sağ olsun, Allah ölənlərinə rəhmət eləsin. Hə, dedim. Zaban gəlin, düşüb sənin qarşına gedir. Atasını çəliyib, özü də kürüb idi. Atasını yuxudan oyadıbdı ki, o körpələrin heç nəyi yoxdur, ged oradan zəng edir. Sənin balayın o bir tikəsini yeyən elə bil, nətər deyim, adam bilmir nə deyə. Vallah. İlan sümüyü yeyir, elə bil ilanın sümüyünü yeyir də, ilanın sümüyünü yeyir. Rəsmiyyənin pulunu yemək olar. Mənim. Zəfər, ağıllı ol. Ağıllı yoxsa zivər, zivər ağıllısa. Gözü açıq ol. Soruş, görmə amma kartanı. Belə şeylərdə zivə olur. Sənin 23 yaşın var. Neçə yaşın var? 22. 22 yaşın var. Gələn 20 soracaq. Sənin tayların Allah haqqı. Sənin tayların göydə təyyarə sürür. Oldu? Qadanalar. Axşam gələcəm, açıqlayacağım. Oldu, sağ olun. Bayrama qədər də gələrsin hamınız aləvi hamamlanmağa. Oldu? Oldu. Sağ olun dəyərli dostlar, əziz qardaşlar. Allah sizdən razı olsun. Nə qədər Rəsmi xala bizim Ərkəsöyün xalamızdır. Gələ Rəsmi xala ilə arada bir dəfə belə şirin söhbət eləyirsən. Həm zarafat, həm hirslənirsən ki, bəlkə nəsə ola. Özünüzə yaxşı baxın. Allah sizinlə olsun inşallah. Sabahki çəkilişlərimizdə görüşənə qədər. Deməli, izləyicilər, bugün nənəmi çəkirik. Nənəm bugün nənəm acındır, acın səbəbində deyib açıqdır. Salam, nə təbrik edirəm. Çox sağ ol. Bizi izləyən hər bir izləyicilərin, hər birinin qarşıdan gələn bugün Çərçənbə bayramlarını təbrik edir nənələri. Allah onları neçə-neçə belə xoş günlərə, xoş illərə ailəsi ilə, balaları ilə bir yerdə bayram keçsinlər. Xoş günün olsunlar, həməşə bayramlarını təbrik edirəm. Çox sağ ol, ay Ruslan. Sən də nənəni çəkdiyinə görə. Çox sağ ol, qadın qalım. Sizin də bayramınızı təbrik edirəm. 65 minlik ailə üzvümüzün adına sizə səni təbrik edirik. Mən də hər birinə nənə salamı göndərirəm. Nənə bayramlarını təbrik edir. Bəli. Hamısının bayramını təbrik edirəm. Neçə-neçə sağ canla, dolu ciblə. Ailələrinin belə bayramlar keçsinlər. Hə, amin, bala, amin, qadın qalım. Gördünüz ki, məhzəcə, bugün nənəm plov pişirir. Plov dəmdir. Plov dəmdirim də. Nəyəsə kiloydu? 4 kilo deyirdi. Ay, Ruslan. Nəvələrim, nəticələrim. Hamısına demişəm ki, axşam nənə düydəmləyir, hamınız bayramı bir yerdə keçirək. Hər il belə bir qazan qoymağım var da. Mən da nəvələrim, balalarımı çağırmışam ki, bir yerdə bayramı təbrik eləyək, bayram keçirək. Allah hər bir Azərbaycan xalqına həmişə bayram qismət eləsin, xoş Amin. Günlər. Ordumuzu təbrik eləyirəm. Hamısı səngərlərdə, bugünkü gündə söyüqda dayanıb, Allah. Zəhmət çəkən oğullarımızı təbrik eləyirəm. Allah canlarını sağ eləsin. Amin. Allah şəhidlərimizə Amin. Rəhmət eləsin. O cümlədən babana, Amin əminə də. Amin. Allah ruhların şad eləsin, Amin. Bayramları da mübarək olsun. Bax, bu bizi izləyən izləyicilərin. Azərbaycan xalqının bayramını təbrik edirəm. Bəli, bu gün də kimin ad günüsə mən təbrik edirəm. Çox sağ ol, Ayşən. Bu gün də ad günü olanların hamısını nənən də təbrik edir. Allah, nə bilim, 100 il yaşasınlar. Mən yaşamışam, mən indi qurban olum. Yaşımı yaşamışam. Allah bütün cavanlara, bugünkü gündə ad günü olanların ad gününü təbrik edirəm. Nənələri hamısının ad gününü təbrik edir. Allah uzun ömür, can sağlığı, ailə saadəti, ailə xoşbaxtçılığı hamısını arzulayıram. İndi aş pişirəcəm aşı. Aş dəmləyəcək nənə. Reçək qaradı düzətmişəm. İndi düyümüzü dəmləyim. Mərişinə zəhrada diş durur ki, nənə aşı tez pişirsin. Nənə aşı hava dəmləyirsin. Deyirəm, indi bu dəqiqə dəmləyəcəm. Ocağın aşı, yeməyi qəşək. Bəli, bəli. Ona görə ocaq qazda dəmləmirəm, mən həmişə. Əsıl aş, əsıl Qarabağ yeməyi. Qarabağ yeməyidir də bu bahar bayramıdır, ay qadan alım. İndi
Allah xalqımızı həmişə gülər üzlə eləsin. Xoş günlə eləsin, Ağam Həzrət Abbas. Həmişə bayramda, pis günlərimiz bayramlarda, toylarda, şənliklərdə keçsin. Amin. Ağam Həzrət Abbas həmişə xalqımıza xoş günlər nəsib eləsin. Hayır. Sən də çəkəsən, nənəm. Sən də gün o gün olsun, toyun olsun. Başımı dönüm. Nənən də Allah ömür versin, toyunda oynasın. Nə bilim? Ne deyim kadınlarım? Hamıya hoş günler arzuluyorum. Atalı, analı, balalı günler kısmet eylesin hamıya. Allah kalbimize. Amin. Oğlum biraz ıslanı vurursa. Ona göre çetin yanır. Kadınlarım. Ay Ruslan balam. Ben, aşımızın nenen kurban karasıdır. Evet. İndi düğümüzü de demleyeceğiz. İnşallah. Birazdan sonra da oturup yiyip içeceğiz. İnşallah. Kadın alın. Hayır Ruslan. Sana nenem kurban. Hayır Ruslan. Allah canınızı sağ eylesin. Allah bütün izleyenlerin hem eşe bayramların mübarek eylesin. Civlerin dolu eylesin. Azizlerinin üstüne eksiği olmasınlar. Nenelere hamısını dönüp dönüp tebrik edeyiz. O ne ne ya? Onunla yumurta ne? Bunda... Ruslan, kazmak kayıracağım. Ha bildim bildim. Aşımızın altına kazmak kayıracağım. Nenen kurban. Az kayırmışam, ben bu kadar nenen kazmak kayırım. Yemişsen yadından çıkıyor, bir il geçirsen üstünden. Nenen böyle aşlemlemeyi testi zorla, hayır Ruslan. He boşuna durun. Nenen bunda kazmak düzeltecek. Aşımıza. Keşek, kara düzelteceğim. Aşın altına kazmak. Sağ nenen kurban. Gün o gün olsun, yekəlim, böyüyüm, hamının Allah balasına toy düğün nəsib eləsin. Bütün bizi izləyib, bizə baxanların hamısına Allah xoş günlər nəsib eləsin. Allah bu qara buludu da bütün xalqın üstdən götürsün. Necə ki bizim üstümüzdən götürüb, bax o Kuraniya da, Rusiya da, gedən müharibəndə Allah bala sülh eləsin tezliklə, cəmaat evindən, eşiyindən, istojanla. Düzlərə düşməsinlər. Allah onların da bu müharibəsini yatızdısın, düzəlsin. Yazıqdılar o körpələrə, qocalara Allahın rəhmi gəlsin. Yazıqdılar bala. Boşuna bülüm, ha ölüşdən. Qoyun nənə, rəb düzəlsin bununla. Sən mənim balımsın, ha ölüşdən. Nənən da 65, 65 yaşına keçirdi, ha ölüşdən. İndi ola bilər gələnlə heç yaşamaram. Yaşayaramsa Allah nəb sağlıq eləsin. Yaşamıram da canınız sağ olsun. Allah cavanlara dəyməsin. Allah uzun ömür versin. Elə hamıya Allah xoş günlər qismət eləsin. Qobrə, şey də vuracağım mənim qurban. Gördünüz ki, məzləcələ artıq bağımızda, ağaçlarımızda çəhifdi. Mən Sahil Tənha. Mən Elşad Zəkalı. Bu meyxanamızı Elşad Mustafayevin xeyirxah izləyicilərinə həsr edirik. Verək Allah əvəzin dərdəli əmir xanəmi. Xan ərəbli sərvanın heç olmasın dərdi qəmi. Ağza bədən nazim də fərbizdə yardım edir. Rüfətdə çox yoxsulun ailənin olub əmdəmi. Şəmkirli uşaqlar da çəkir yoxsul əziyyətini. Zeyfəldən Azərində dammamışıq zəhmətini. İrmaşlı Zülfiqar da çox ailəyə dəstək olub. Şəmkirli eytiram da çox eyləyib hörmətini. Lənkəranlı Sami... Yeah.